Bugünkü müsahibə zamanı mən daha ətraflı 3 əsas sahədən sizinlə danışmaq istəyəcəm. Birincisi, ümumiyyətcə risklərin idarə olunması nədir və effektiv idarə etmə risklərin idarə olunması deyiləndə nə nəzərə tutulur? İkincisi, effektiv menedjer və effektiv rəhbər şəxs risklərin idarə edilməsində hansı bacarıqlara malik olmalıdır? Və üçüncüsü, müəssisələrdə effektiv risklərin idarə olunması sistemləri tətbiq olunanda nə nəzərə tutulur və hansı sahələrə baxmaq lazımdır? Gəlin birincidə danışaq risklərin idarə edilməsi. Risklərin effektiv qiymətləndirilməsi, risklərə qarşı fəaliyyət planı tətbiq olunması və bu risklərin aradan qaldırılması üçün və zərərlərin minimuma endirilməsi üçün göstərilən fəaliyyətlərdir ki, gələcəkdə riskləri şirkətdə və müəssisədə azaldır və minimuma endirir. Əsas bacarıq riskləri vaxtı-vaxtında müəyyənləşdirmək, riskləri qiymətləndirmək və risklərə qarşı fəaliyyət planlarının vaxtı-vaxtında tətbiqi. Sual yarana bilər ki, risklərin fəaliyyətlərin qiymətləndirilməsi və tətbiqi zamanı nəyə baxmaq lazımdır? Əlbəttə ki, burada risklərin şirkətə dəyə bilən ziyanı və ziyana qarşı tətbiq oluna biləcək fəaliyyət planının xərcləri qiymətləndirilməlidir. Effektiv menedjer riskləri vaxtı-vaxtında müəyyənləşdirə bilən, qiymətləndirə bilən və risklərə qarşı fəaliyyət planları tətbiq edən bir şəxs olmalıdır. Üçüncü məqam ondan ibarətdir ki, müəssisələrdə olan effektiv risklərin idarə olunması sistemi nə deməkdir və biz effektiv idarə etmə sistemi tətbiq edəndə nəyi nəzərdən keçirməliyik? Əlbəttə ki, burada əsas məsələ müəssisələrdə olan risklərin idarə edilməsi sisteminin yetkinliyidir. Daha yetkin, daha yaxşı, daha qabaqçıl riskləri idarə edən müəssisələrdə risk əsaslı qərarlar verilir və risk əsaslı dəyər qiymətləndirilir. Şirkətlərdə, bu şirkətlərdəki risklərin idarə edilməsi sistemi aşağı səviyyədədir. Burada risklər daha çox yanlığına qarşı bir fəaliyyət kimi göstərilir.